Vazih, eşidirsən məni? Bəli, bəli, eşidirəm. Xoş gələm, xanım. Amidin, Eldarın bacısı oğlu Amidin ölümünü soruşacaqdım səndən. Aha, buyurun. Xatırlayırsan onu? Bəli, xatırlayıram. Necə ölmüşdü? Mənim bildiyim məlumata görə Amid gecə Naçinoy restoranda mı, kafedə mi, orada bir nəfərlə, bilmirəm, avar idi mi, kalmıq idi mi, kim idi, mən onu tanımıram. Ömər adında bir nəfərlə sporlaşıb, dava eləmişdilər, bu cür ölmüşdü. Ayrı bir, ayrı heç nə bilmirəm. Başı kəsilmişdi, üzü yandırılmışdı. Onu elə mənim məlumata görə bıçaq, onlar dava eləmişdilər, bıçaq davası olmuşdu. Sonra görmüşdülər bu izi itirmək üçün bunu maşına qoyub aparıblar Askizə harasa, yandırıblar ki, tanımasınlar. Va bu cür. Amma əvvəl bıçaqlayıblar onu. Larisa öldürülən ərəfədə Amid Abakandaydı. Bəli. Amid də oradaydı. Həmin vaxt hamısı oradaydı. Hamısı oradaydı. Əliş? Əliş, mənim məlumata qədər Əliş türmədə idi. Gruşa adında qadın tanıyırsan mı? Nə adında bir də xahiş edirəm? Gruşa. Gruşa? Gruşa, aha. Yox, yox, elə qadın tanımıram. Yaxşı. Əliş rus bir qadınla evliydimi? Necə bir də xahiş edirəm, postiram. Əlişin həyatında hansısa bir qadın var idi mi? Qadın deyəndə Əliş ailəliydi, indi həyatında qadın Rusiyada yaşayanların nə bilmindi var idi, yox idi. Azərbaycanlı idi həyat yoldaşı, yoxsa Rusu idi? Azərbaycanlı. Gruşa adlı qadın tanımırsan? Gruşa adlı qadın tanımıram, üzün deyirəm. Əliş həbsxanadan neçə müddət sonra çıxdı Feyruzun itməsindən sonra ki, illəri deyirəm? Əliş demək, çox, necə deyirlər, çox qalmadı, tez çıxdı. Bilmirsiniz, Əliş nə üçün həbs olunmuşdu? Nə bilim, valla, Əliş nə üçün, narkotik üstündə mənim bildiyim məlumata görə. Narkotik üstündə. Eldar da 3 ay yatdı həbsxanada. Eldar 3 ay yatdı. Eldar Taniyə görə 3 ay yatdı, mən fikrimcə 6 ay yatdı, bəlkə də 3 ay yatıb, ola bilər, mən səhv edə bilərəm ay fərqlərində. Amma Taniyə görə bəli, Eldar yatıb. Taniyanın meydi göl kənarında lüt şəkildə və döyülmə izləri ilə tapılmışdı. Xəbərim var idi bundan? Taniyanın meydini, mənim fikrim, mənim səhv eləmirəmsə, balıqçılar torla çaydan çıxarmışdılar. Bəli. Lüt şəkildə. Bəli, bəli, bəli. Döyülmüş, yəni izlər, döyülmə izləri bədənində. Onları bilmirəm, üzün deyirəm. Səfərlə Taniyanın sevgili olduğunu, çünki sən Səfəri də tanıyırdın, münasibətlər də vardı. Səfərlə Taniyanın sevgili olduğunu bilirdiniz, Vazi? Səfərlə mənim heç vaxt münasibətim olmayıb, bunu üçüncü dəfə də istəyirəm. Səfəri bir ya iki dəfə Eldar gildə görmüşəm, mən Səfəri tanımamışam. Sizi Səfərlə kim tanış eləmişdi, Vazi? Eldar gildə, Əliş gildə tanış olmuşdum, orada tanış olmuşdum. Harada? Eldarın Əlişin evində. Eldar, deməli, Səfərlə Eldar o zaman yaxınıymışlar, düzdür mü? Mən onlara gələndə orada onunla tanış olmuşam, bəli. Sizi Eldar tanış eləyib. Bəs Feyruzu? Tanış deyəndə ki, gəlmişəm ora, görmüşəm, millətdə tanış olmuşuq belə day. Mən heç bir səninlə tanış eləməyib heç kim, heç kimlə. Vazi, bəs Feyruzu, Feyruz tanıyırdı Səfəri. Feyruz da Səfərlə orada tanış olmuşdu, bu cür tanıyırdı. O da Eldara görə tanıyırdı. Bəli. Yəni, hər kəsi Eldar tanış eləmişdi. Vazi. Bəli, bəli. Mən sənə belə bir sual verirəm. Səncə, Feyruz həyatdadır?
ne bileyim, hayatta her şey olabilir. Ancak benim ne bileyim, hiç ne diyebilirim. Ancak bu neçə il müddətində yoksa bu adam, demek hayatta yok. Ancak hayatta her şey olur. Belki de hayatta da ne bileyim. Allah eləsin. Vazi, o qəbir ki var ha, nömrə. Bəli. Feyruz, o qəbir səncə Feyruza məxsusdur? Vallahi bilmiyorum. Hiç ne başkasının şekli olan bir qəbrin üstündə yazılan nömrə ilə Rusya hüquq mühafizə orqanları ailəyə məlumat verə bilər ki, bu Feyruzun məzarıdır, qəbiridir və Feyruz bu nömrəli qəbirdə bastırılıb. Məncə bilməz. Ne? Mənim fikrimcə elə şey ola bilməz, elə saxtalıq olmaz. Yəni o qəbirsanlıqda 38077 nömrəli qəbirin Feyruza məxsus olmasını Rusiya hüquq mühafizə orqanları elə bir saxta sənədi verə bilər? Xeyr. Yaxşı. Səncə onda qardaşlar da bu işin içində ola bilər? Çünki o sənədi qardaş gətirib axı. Mən heç nə deyə bilmərəm, valla. Heç o haqda heç nə deyə bilmərəm. Çünki bu çox belə, bilmirəm nə deyim. Mən şoktayam. Şoktasınız? Ayıl o zaman şoktan, qardaş. Belə şey ola bilməzdir. Qardaşlar, qardaş qanın, qardaş qardaşa görə saxta sənət gətirməz. Baxın, mən buna inana bilmirəm. Halbuki sənə demişdi ki, başıma bir iş gəlsə, Şirzada məlumat ver. Demişdi, mən də məlumat vermişəm. Bəli. Amidin ölümünü soruşdum səndən. Aha. Amidin deməli başı kəsilir. Taniyanın lüt şəkildə döyülmə izləri olan meydi göl qırağından tapılır. Bəli. Taniyanın yoxa çıxması ilə bağlı polisə ilk məlumatı. Taniyanın yoxa çıxması ilə bağlı polisə məlumatı kim vermişdi? Taniya yoxa çıxmaq məlumatını nə bilim kim vermişdi? Feyruz sənə heç nə danışmadı? Feyruz mənlə bir yerdə zəng elədi polisə, Taniyanı axtardıq, polisdə Taniya yox idi. Sonra Feyruzla biz Taniyanı getdik axtardıq. Taniya çünki Eldar demişdi ki, Taniya sayan taksi ilə gedib. Həmən sayan taksi ilə də Firuz mənə dedi ki, dəy sayan taksiyə. Biz getdik sayan taksiyə. Sayan taksinin yəsi Lucia. Məni gözəl tanıyırdı. Hələ də yadımda da Lucia. Lucia araşdırdı zayafqaları ki, Nagorno sonra Kadın Eldarın adresindən sayan taksi çağırılmayıb. Bu adresdən taqlı çağırılmayıb. Sonra bu Taniyanın meydini balıqçılar tordan çıxardanda polislər axı hər yerdə araşdırdı. Yenisey çayının sahilində. Bəli, Yenisey çayının sahilində. Sonra bu polislər Lucia'nı taksi firmalarından axtaran bu qızın şəklini göstərəndə Lucia polislərə deyir ki, vazeh gəlmişdi öz kəsçisi ilə, bir qız axtarırdı. Gecin soruşun, bəlkə odur qızdı. Polislər də məni tapmağa bakanda çətin dör idi. Mənim yanıma gələrkən dedilər ki, bəs bu qızı tanıyırsan, dedim, bəli, bu Taniyadır, bunu axtarırıq, yoxdur bu qız. Dedi, haradan axtardım, taksidə axtarmışım. Polislər məni götürüb getdik taksiyə, Lucia'nın yanına. Firuzun da şəkil onda polislərdə idi. Polislər də patverdit elədi, Lucia patverdit elədi ki, vazeh bəli, Firuzla, Firuzun şəkilinə baxıb dedi ki, vazeh Firuzla gəlmişdi. Deməli, dedilər ki, taksi ilə həmən ünvana, o ünvana taksi sifariş edilməyib, düzdür mü? Bəli, edilməyib. O zaman səfər niyə deyir ki, biz hamımız birlikdə taksi ilə çıxdıq. Bilmirəm hansı taksi ilə çıxıblar. Lucia dedi ki, bu adresdən bizim taksi çağırılmayıb. Lucia da patverdit elədi ki, mən Firuzla gəlmişəm, o qızı axtarmışam Eldarın adresindən. Polislər onda məndən əl çəkdilər, getdilər, Eldarı tutdular. Aha. Larisa Pakazaniya vermişdi ki, bəs bəli, Taniya gəldi, bunu qoydular, maşına apardılar. Ona görə də Eldarı tutdular. Bir dəqiqə, deməli, Larisa ifadəsində nə demişdi? Demişdi ki, Taniya gəldi bizə, Eldar onu maşına qoydu, getdilər. Bəli. Eldar, Səfər və Taniya həqiqətən də ifadədə eyni siz dediyiniz kimidir.
If mən dediyim kimidir, bəli, və Eldar həbs olundu. Ondan ifadə verilən gün Eldarın həbsindən sonra Larisa asılmış vəziyyətdə evdə tapıldı. Bəli, sabahsı Larisa evdə asılmış vəziyyətdə tapıldı, dedilər özü özünü asıb. Elə dedilər. Özü özünü asıb. Özü özünü asmayıbdı. İndi onu mən bilmirəm. Mən nə bilirəm deyirəm. Bildiklərimin hamısını deyirəm. Çünki burada ki, gizlətməyin yeri yoxdur. Nə bilirəm gərək hamısını deyəm. Başqa yol yoxdur. Bilmək istəyirsən mi Larisanı kim asıb və ya astırıb? İstəyirəm, istəyirəm, bilmək istəyirəm. O zaman siz sən axtaramı izləyin. Və təkrar sizə bağlantımız olacaq. Çünki sizinlə işimiz bitmədi, Vazi. Mən sizinlə harada görüşə bilərəm? Harada istəsiniz, orada da görüşə bilərsiniz. Qaçmayacaq sanki görüşdən. Bəyəm, mən qaçıram. Yo, telefondan cavab verirsən, amma mən durub Sankt-Peterburqdayam deyirsən, ora gəlsəm. Gəl, görüşək, problem yoxdur. Aydın. Mən amma sizi indi bağlayacağım. Hələ mən ora gələnə qədər uzun bir sən axtarramın tarixində belə bir cinayət işi olmayıb, yəqin ki, bundan da sonra olmayacaqdır. Hörüm çəkdir. Siz özünüz gözəl bilirsiniz ki, mənim burada günahım yoxdur. Siz bunu örgənmişsiniz hamısınız. Mən bunu bilirəm. Bəli, əlbəttə ki, mən araşdırma aparıram və mənim əlimdə bəzi sənətlər var. Bilirəm, yəni deyirəm, bilirsiniz ki, mənim burada günahım yoxdur. Siz buna əminsiniz. Mən o haqda, mən kiməm ki, bu barədə hələ keçini danışmıram. Siz gördünüz ki, Abakana qədər getdik, çıxdıq və hələ mənim Abakana yenə səfərim var. Aa, mən bunu elan elədim, indi oradakılar qalxacaqdır ki, səni öldürəmək. Siz ki, siz ki, o Svetanı tapmışsınız, demək ki, hər şeyi bilirsiniz. Kimi tapmışıq? Sveta, Svetlana. Demək ki, hər şeyi bilirsiniz. Bəli. Axırıncı dəfə tutduğun kirayə ev. Hansı ki, o evi 2-3 günlük Feruz üçün tutmuşdun, düzdür mü? Düzdür, ona görə mən deyirəm ki, siz hər şeyi bilirsiniz, niyə belə yubadırsınız, tez deyəndə cəmaata heç kim intizarda qalmasın. Aaa! Ay, mənim əzizim, bu qədər keşkə asan olsaydı hər şey. Aydındır, Vazif, təkrar səni bağlayacaqam, Efrem.